Qiymət artım, ümumiyyətlə tapılmır. Yəni qiyməti baha da yoxdur, ucuz da yoxdur. Ümumiyyətlə satılmır. Deyil. Ha, yəni demək olar ki, stokunuz da yoxdur, düşənib. Satıldığı vaxta qiymət neçə idi? Filtrlər 3 manat, 3.20, sadələrdə 20 qəpik. 20 qəpik. Bəs bu spirtlə nə qədər olaraq, yəni müraciət vardı, qiymət? Dəyişiklik yoxdur. Müraciətlər çox olur. Hə, olur. Son vaxtlar olur. Hal-hazırda yani siz müraciət etmişsiniz ki, bu maskaların ne kadar yani tələbat çoxdur? No, o eləmişik. Yani o hamı bilir, yani bütün ölkə bilir ki, faktiki bu dəqiqə vəziyyət yani dünya olaraq maskaya tələbat çoxdur. Yani yenə də yəqin ki, ambarlarında olan da yoxdur ona görə. Biz bu süni qiymət artırımları var idi və mətbuatda yəqin görmüşsünüz. O nə ilə bağlı idi? Yani panika ilə əlaqədar idi. Da. Yani fürsətdən istifadə eləmək məqsədi ilə. Yani sizin aptekdə qiymət artımı olmayıb da? Teşekkür ederim, çok sağ olun. Koruyucu maskalarla alakalı istedim bir sual vereyim. Sizde de kıtlık var bu. Var. Bəs kıymetler ne çiğdi? Kıymet 20 qəpiyədir, qalxmayıb ama yoxdur. Bəs süni kıymetler qalxması? Bizde olmuyor. Olmuyor sizde. Spirtimiz indi var ama maska yoxdur. Spirt var. Bizim kıymet ne çiğdi? 50 qəpiyə de var, 55 qəpiyə de var. Baxır firmasından hardan gelir. Bəli. Ama biz bu onların da firmasında fərq var mı maskaların kıymetinde? Bizdə bir cürü olub, bəs. Sadəsi olub. İndi o da yoxdur heç. Yoxdur. Bəs siz yəni depoya atmısınız mı? Abi depodan mal gəlib, hələ ki gəlməyib. Hələ gəlməyib. Bilmirəm, bəlkə sabah olacaq, bəlkə bir sü gün olacaq. Versinlər sataq. Təşəkkür edirəm. Hal-hazırda maskalarla nə qədər, yəni qıtlıq var mı? Xeyr, bizdə maska yoxdur. Mask yoxdur. Heç bir dənə də yoxdur. Hər gün bizə 50 dənədən artıq maska verilmir. Dünən də bazar günü olduğuna görə işləməyib depolar, maskasız qalmışıq. Bu gün də çox insanlar gəlib, çox da ehtiyac var. Bəs siz depoya xəbər vermirsinizmi? Bəli, verir. Ondan artıq verilmir. 50 dənədən artıq bizə maska verilir. Spirtə necə ehtiyac olur mu? Spirt var, veririk, satılır. 50 qəpik. Maskalarda süni qiymət 20 qəpikdir, yox, amma yoxdur. Yoxdur. Yox, hal-hazırda yoxdur. Bəlkə bu günləri əhalinin ən çox hissəsi bura gəlib, maskadan ötürü heç bir dənə də yoxdur. Amma söz verildiyinə görə bu gün saat 3-dən sonra mal gəlməlidir. 50 dənə gəlməlidir. Satacaq inşallah. Sağ olun. Sağ olun. Çoxdur. Bəs qiymətlərdə süni artım var mı? Qiymətdə süni artım yoxdur. Amma kəş maska bol olaydı. Elə qiymət baha olaydı. Hal-hazırda yoxdur. Hal-hazırda safsim yoxdur. Yəni olmayan şeyin nə süni artımından söhbət gedə bilər. O məsələ hələ qoyun onu bir qırağa. O bu məsələlər başlayanda birinci etapda getdi. Bu saat onun söhbəti getmir. Bu saat öz o maska yoxdur. Ümumiyyə yoxdur. Bəs ümumiyyə siz depoya məlumat vermişsiniz ki? Yəni? Verir gündə, məsələn, mənə indi bir saat azda maska gələcək depodan, təxminən bir saat. Yəni, dəqiq bilmirəm. O 50 dənə gələcək. Amma tələbat gündə 250 nəfər bu adam girir. Hamısı da ailə üzvləri 3-5 çox-çox istəyirlər. Biz də maksimum 3-3 eləyirik ki, yəni çata bilsin. Bəs spirtlə nə qədər olaraq müraciətlər olur? Spirt də çatdıra bilmirik, tək-tək satırıq. Qiymət əcədi? Belə 50-60-70 spirt balacası ola. Yəni, spirtdə fantastik bir şeydir. Sadəcə, məsələ bunların qiymətində deyil, məsələ bunların defisit olmağındadır. Allah'ın yəni, qiymət başqa şeydir. Bu, hal-hazırda virusun əlaqədar olaraq sizdə qabağınızda işlər görülür, dostlar, yox? Bəli, görülür, qardaş. Hər axşam maşınlarımı dezinfeksiya olunur. Hal-hazırda bu virusla nə qədər olaraq dezinfeksiya işlər görülüb, qabaqlayıcı işlər görülüb? Əlbəttə görülüb. Hər şey söyləriz edəm. Görülüb. Spirtimiz var, maska indi taxmıram, maska var, lazım olsa taxaram. Nəqliyyatın ümumi? İçəri axşam dezinfeksiya şampunla yuyulur, dezinfeksiya olur. Qaydasındadır. Qorxusu yox. İşlərimizdə uğurlar. Bu virusun haqqında qabaqlayıcı addımlar atmışsınızmı? Bəli, bəli. Bizimcə karantin olub, balinsa bağlanıb. Karantinli gələn tələbələr zad. Hamısını yığırlar ora. Hansı balinsa açırsınız? 2 nömrəli xəstəxana, Efendiyev. Və hal-hazırda ki, ümumi bu... İmumi hər şey qaydasındadır. Heç bir qorxusu yoxdur. Yap yaxşıdır. Həmişəki kimi təmizdir. Həmizdən onsuz da virusdan da qabaqda olur. Hal-hazırda. Bəs bu apteklərə müraciət maska ilə nə qədər? Yoxdur. Tapılmır. Apotekdə maska tapılmır, yox. Spirt olur, amma maska tapılmır. Görmürəm. İnanmırsınız bu xəstəliyə? İnanmıram. İnanmırsınız? Mənim tutulacağımı inanmıram. Ha, sizin tutulacağımı? Amma mənim tutulacağımı inanmıram. Aha. Hay Allah. Yəni, apoteklərə müraciət etməmişsiniz indi qədər? Xeyr, etkiz qədər. Maskalarına qədər? Yox, maskalarına yox. Yəqin ki, o baxadır. Həm də biraz problemlər də yarandı maskalara görə. Ehtiyac görmədim.
Yok. Harada hansı sahile çalışırsınız? Kuryer. Matas geçti. İnsanlarla demirlaş temasında sokarsınız. Aha benim. Ve en azından mence size daha çok lazımdır o maskelerden istifadə, spiritten istifadə. İhtiyaz görmürüm ben, sen mi diyorum? Teşekkür ederim. Teşekkür ederim, olmasın. Çok Allah sizi var eylesin, Allah size can sağlığı. Çok sağ olun.